baş hakimi Elçin Məsiyevin start fiti səsləndi. Uğurlar, maraqlı bir qarşılaşma gözləyirik. Ümid edək ki, hər şey elə gözlədiyimiz kimi olacaq. Görüşün baş hakimi Elçin Məsiyevlə bağlı onu qeyd edə bilərsə, qeyri dəqiq alındı. Niklas Agen. Kaptan zərbələ top oynadı. Bir, kimi ötürəcək Zubir? Hələ ki top onda, amma bir-birlərini başa düşmürlər orada Qarabağ futbolçuları və təhlükəli ola biləcək bir hücum istənilən kimi yekunlaşmır. Maksim. Bir qədər qüvvətli alandı. Çata bilsəydi, təhlükəli vəziyyət yarana bilərdi. Səbailin qapısı qarşısında. Abbasdan irəli ötürmə. Qüvvətlidir. Hagen. Ekşteyn. Eman Keşavarzi. Hagen. Toral. Bal hücumunu başlamalıdır. Neyse değişmek lazımdır. Sebahat. Hagen kimi ötürəcək? Maksim. Keşavarzi. Hagen. Eyli geri çəkilmə məcburiyyətinə qaldı Səbail. Amma topu onlarda. Hagen. Geriyə ötürmə qapçı. Herhalde ötürme değildi. Yani kapçıya ötürme niyeti değildi. Hagen topu eline götürür. Rauf istikametini ötürme. Top Seba. Ovusu, Toral. Çevrildi, zərbe indirir. Hagen. Toral bayrama onu indirdi. Zərbe. Maksim. Maksim'den mahir istikametini ama bir qədər. Geride kalınıp ötürme. Hagen. Top meydandan çıxır. Maksim Zubir bıraktı Mahir için. Mahir'den ötürme Maksim. Çata bilmir. Rahil geldi. Rauf Ovusudan. Sağ istiqamete sağa doğru. Tural Bayramov istiqamətində ama burada Manafov. Daha tez çatdı topa. Onun hendevərindədirlər. Ötürme cərmə meydançasına. Hagen yumruğuyla uzaqlaşdırır. Geri qayıdan top İsmail İbrahimli müdaxiləsi. Çıxardı topu. Sayev. Qapçı ilə oynuyor. Hagen. Efran istiqamətinə burada Rauf. Zubir'den ötürmə gelir. Cərmə meydançasına düz Hagen'in kucağına geldi top. Ehtimal et. Boş zonaya Zubir istiqamətinə ötürmə. Zubir. İlerleyə bilmir Zubir. Rəqiblə toquşdu. Və topa nəzarəti itirdi. Geri qayıdan top. Qapçı götürəcək. Hagen. Dərhal irəli. Ama Mahir. Yenə Zubir. Qapçı. Vaxtında çıxdı Hagen. Mahir istiqamətində ötürmə. Hagen top irəli vurur. Görüşdən sonra bütün komandaların oyun sayı 14'e beraber olacaq. Bu 5-ci turdan təxirə salınmış görüşdür. Fevralın 13-dən 13-dən hücumu izləyək. Mahir Hagen qapıya zərbə və 3-cü gol. Zubir. Zubirdən ötürmə. Jaime Romero istiqamətinə Hagen topu götürür. 3-0'lıq qələbə, 4-0'lıq qələbə. 29 xal və çempionatı. Muralın hərəkəti istiqamətdə ancaq Vüqar Bəybalayev onu qabaqladı. Hazırda 4-cü yeri tutur 1-ci divizyonda Zaqatala və 11 oyundan sonra 19 xala. Hala irəlidə ötürmə vermək olardı və budur təhlükəli vəziyyət, amma Hagen irəli çıxaraq topu götürür. Rus Teymurov orada komanda yoldaşını zərbə mövqeyinə çıxarmaq istəyirdi, ancaq Nikas Rüstəm Nuriyev cəl meydança istiqamətdə ötürmə, amma top düz qapıçıya tərəf getdi. Rəhman Şabanov ötürməsi və bir qədər zərbə dəyə qalınmadı. Hagen. Lakin
geridə qalan müddətdə Zaqatala heç də pis mübarizə aparmır. İndi Hagen topu irələ vurdu. Bəhruz Teymurov orada pressing tətbiq edirdi. Kamal Qurbanov topunun da çatmadı. Yenidən Zaqatala oyuncu yerlə gəlmə meydançasına. Top ötürülür. Hagen topu tutdu. Nazı çünki faul yox idi ona qarşı və Rəhman Şabanov topu irəli göndərdi. Lakin Qaqani Sadıqov bu topa çatdı. Teymurov topadı. Bəhruz Teymurov uzaqdan zərbəsi və Hagen çətinliyi ilə çıxartdı topu. Bəhruz Teymurov 43-cü dəqiqədə daha Qaqani Sadıqov qapı qarşısına daha bir ötürmə. Hagen yerindədir. Hagen yerindədir. Zərb o qədər də qüvvətli alınmadı. Və Hagen Elçin Əlicanovun ötürməsi sol cərdə cər meydançasında amma o da qapıçı Hagen Qaqani Sadıqovu qabaqlayaraq topu tuta bildi. Keçdi bir futbolçunu. Bəhruz Teymurov hücumu davam etdirir. Uzaqdan qapıya zərbə və Hagen. Hagen çətini çəkmir bu topu tutmağa. Düzgün mövqe seçmişdi Sabahlin qapçısı. Və Keşo Varzini Bəhruz Teymurov cərmə meydançasında axılır. Qapı qarşısında türməsi. Və sonunda Hagen. Bu artıq Peyman Keşo Varzinin oyunu edirdi. İndi cərmə meydançası istiqamətdən ötürmə. Qapıya doğru zərbə vurma olar Bəhruz Teymurov. Hagen. Hagen yerində de Bəhruz Teymurovun zərbə. Şamanay topu ona daxil etdi. Bəhruz Teymurov istiqamətə ötürmüşdü topu orada. Xəqan Sadıqov da var idi ama o da topa yələnə bilmədi və indi Hagen topu ona daxil edir. Vüqar Bəybalayev hücum devam edir. Qapıya doğru zərb olacağımı yenidən Əlicanov. Əlicanovun ötürməsi qapı qarşısına Hagen. Hagen yerindədir. Hagen topu tutdu və indi Sabahli tesiyyət üzvlərinin meydana çıxması. Sabahli xeyli gücləndirdi. Sabahli oyununda irəliləyiş baş verdi. Hagen. Top meydana Kəpəz oyunu var. Bankes Blue Arena'da Turan Tovuz Qəbələ oyunu saat 14'te başlayacak. Saat 16'da ise Qaradağlı Hökumətdən Zirə